Salam, hər vaxtınız xeyir olsun. Bugün çox ləzzətli brokolili tərəvəz salatı paylaşacağım. Öncə bir ədəd orta boy soğanı nazik-nazik doğrayıram. 200 ml suya yarım xörək qaşığı duz əlavə edib, doğranmış soğanı suyun içərisinə əlavə edib, 10 dəqiqə gözlədirəm ki, soğanın adı suyu çıxsın. Digər lazım olan tərəvəzlər 2 ədəd pomidor, 3 ədəd xiyar, 2 ədəd şirin biber, 250 qramsa brokoli lazımdır. Öncə brokolini gördüyünüz şəkildə lazım olmayan hissəsini kəsirəm. Sonra isə qaynanmış suyun içərisinə əlavə edirəm. 1 dəqiqə qaynatdıqdan sonra sudan alıram. 1 dəqiqə qaynadırıq ki, brokolinin acısı çıxsın. Sonra isə gördüyünüz şəkildə xiyarı 2 yerə kəsib, xırda-xırda doğrayıram. Doğradıqdan sonra salat qabını əlavə edirəm. Eyni ilə də biberi nazik-nazik doğrayıram. Pomidoru isə 4 yerə kəsib içərisini təmizləyirəm. Sonra isə gördüyünüz şəkildə nazik-nazik doğrayıram, eyni ilə biberin şəklində. Doğradıqdan sonra salat qabını əlavə edirəm. Üzərinə brokolini əlavə edirəm. Duzlu suda saxladığımız soğanı suda yuyub, üzərinə əlavə edirəm. Zövqə görə duz, 100 ml duru yağ əlavə edib, yaxşıca qarışdırıram. Artıq salat hazırdır. Çox ləzzətli və bol vitaminlidir. Nahar yeməyinə rahatlıqla hazırlaya bilərsiniz. Bəyəndiysəniz, bəyən düyməsini basmağı unutmayın. Sağ olun.